hərəkətinə. 90-92 Jaguar markalı avtomobil şəhərin mərkəzində təhlükəli manevr edərək uzaqlaşdı. Bütün əməkdaşların diqqətinə, şəhərin çıxışlarına postlar qurulsun. Sürürəm gecələri Bakı şəhərini. Necə aça bilərəm o səhəri bil. Bilirəm sürüşümü necə. Otururam uzadıram sükana tərəfi ki əlimi. Nadiri tanımalı haralar. Şəhərə çıxırım maşın ilə qaralar. Benzini pulunu bak canavar. 90FF902 Jaguar. Otura bilmir axı bastan. Jaguar necə maşın idi necə dastan. Gecə saat 12 ve şəhərə tərəf. Sürürəm gecələri asta asta bəli. Səbəli sürür səliqəli. Tanıyıram o da bizi necə səviyyəli. Jaguar gecənin şosədə necə canavar. Jaguar bu şosədə dəli bəli bəli. Jaguar şəhərdə cool. Fırladıram əlimin içilə rul. Nadir maşında pul dolu çanta. Necə 28-də fontan. Bu şəhərdə gecələr. Tanıyır onları gör bir neçələr. Jaguarla şəhərdə nadir. Bu adam bu sükana qadir. Şəhərdə asta tonda. Sürürəm səliqəli çorni fonla. Nömrəmi tanıyır şəhərdə çoxu. Mahnımı qoş mənlə bircə oxu. 99-2 necə qara. Sürək maşınımızı denən aralara. Sürət 100 azdı məncə. Atmosfer necə başqa dərəcə. Köhnəldi köhnə maşınlar. Kənardan baxıb danışırlar. Çəkdim səviyyəni yuxarı. Jaguar ləzzətidir buxarı. 90 FF 902 səhər saxla. 90 FF 902 səhər saxla.